Ermənistanın Vuratan kəndi Gürüz-Kafan yolundakı Azərbaycan postunun lap yaxınlığında yerləşir. Kənd sakinlərinin Azadlıq Radiosunun erməni xidmətinə dediklərinə görə yolun 21 kilometrlik hissəsi Azərbaycanın nəzarətini keçdikdən sonra Gürüz-la Kafan arasında hərəkət çətinləşib. Hələli erməni maşınlarını saxlamırlar, amma onlardan nə desən gözləmək olar. Mənbə yazır ki, Vuratan məktəbinin 13 müəllimi Gürüzdən olduqlarına görə hər gün bu yolu qət eləməli olurlar. Müəllimləri daşıyan mikroavtobusun sürücüsü də məktəbin direktoru Ara Qriqoryandır. Hər gün bu yolu gedib gəlməli oluruq. Adam özünü pis hiss edir, təzyiq altında olursan, özünü alçaltılmış sayırsan. Əlbəttə, Vuratan yolunda Azərbaycanlıların çoxluğu gərginlik yaradır. Əvvəllər müəyyən dəyişiklik olacağını düşünürdü, amma indi məyusluq içindəyik. Nə qədər qorxu içində yaşamaq olar? Kəndin ən yaşlı sakinlərindən olan Razmik Mıqırtıçıyan isə belə düşünmür. Çox rahat danışır. Deyir ki, vaxtilə Azərbaycanlılarla dostluq edib. 10 il əvvəl Azərbaycanlı dostlarından biri zəng eləyərək ona yanında iş də təklif edibmiş. Yaroslavic. Elgüri Abro, Ziyad, Əliyev Ziyad. Yaroslavl'dan zəng etmişdi. Əliyev Ziyad, mən öz yanında iş təklif elədi. Facebook'dan tapmışdı. Amma burada işim olduğundan getmədim. Vuratan kəndinin lap yaxınlığında Azərbaycanın Eyvazlı kəndi yerləşir. Razmik deyir ki, vaxtilə bu kənddə 15-ə dək ailə yaşayırdı. Ermənilər onlarla dostluq eləyər. Bir yerdə futbol oynayardılar. Razmik əmindir ki, əgər hərbçilərin yerinə din sakinlər gəlsə, yenə ümumi həyat başlayacaq. Deyir ki, bunların hamısı siyasətdir. Qeyd edək ki, Azərbaycanın bu günlərdə Gürüz-Kafan yolunun ona aid hissəsində post qurması Ermənistan hakimiyyətində əsas müzakirə mövzusuna çevrilib. Erməni ekspertlər deyirlər ki, 1-ci Qarabağ müharibəsindən sonra Gürüz-Kafan Ermənistanda ən vacib yollardan birinə çevrilmişdi. Bu yola nəzarət çox vacib idi. Çünki Ermənistan 1-ci Qarabağ müharibəsi zamanı tam blokada vəziyyətində düşəndə ən böyük yardım İrandan gəldi. Manvelyan deyir ki, İranla əlaqələr enerji təhlükəsizliyi baxımından Ermənistan üçün çox vacibdir. Ekspert deyir ki, əvvəllər dəmir yol çəkməkdən danışardılar. Amma indi bütün bunlar təhlükə altındadır. İqtisadçı Suren Parasyansa deyir ki, İranla illik ticarət dövriyyəsi təxminən 400 milyon dollar civarındadır. Bu malların təxminən 18% təbii qazdır. Yolla heç bir bağlılığı yoxdur. Qalan mallar isə birbaşa yoldan asılıdır. Mənbə yazır ki, hazırda Ermənistan hakimiyyəti Qafana 68 kilometrlik alternativ yolun bərpasına başlandığını bəyan edib. Amma bərpa və yeni tikinti işləri olduqca ləng gedir. Başqa bir tərəfdən isə yolun 6 kilometrlik hissəsində iri yük maşınlarının hərəkəti çox çətindir. Azərbaycan ötən il 44 günlük müharibə nəticəsində 30 ilə yaxın erməni qüvvələrinin işğalında olan Qarabağın bir hissəsi və ətraf 7 rayonu öz nəzarətinə qaytarıb. Laçın dəhlizi və Qarabağdakı erməni zıması ilə Azərbaycan ordusu arasındakı təmas xəttində isə Rusiya hərbçiləri yerləşdirilib.